Vətən bizim anamız. Balaca Emil bağçaya gedir. Müəllimləri və dostları Emili vətənpərvər oğlan kimi tanıyırlar. Onun atası ön cəbhədə hərbçi, anası isə müəllimdir. Ana işdən sonra bağçaya gəlir və Emilin əlindən tutub evə getmək istəyirlər. Bu zaman Emil: "Ana, mənə qılınc və avtomat al." "Ana, qılınc və avtomatı neyləyirsən, oğlum?" "Emil, davaya gedəcəyəm." "Ana, mənim balam, hələ sən balacasan, sən böyüyənə kimi dava da qurtarar." "Emil, dava qurtarsa da, vətəni qorumaq üçün həmişə müharibəyə hazır olmalıyıq." "Ana, düzdür oğlum, elə mən də səni vətəni qorumaq üçün dünyaya gətirmişəm." Emil, anasının sözlərindən ruhlanaraq: "Ana, mənə xeyir dua ver ki, uşaqlıqdan ruhum möhkəm, iradəm polad kimi olsun." "Ana, vətən keşiyində dayanan bütün oğullara anaların xeyir duası və südü halaldır. Oğlum, sənin istədiyin qılınc da, avtomat da bu mağazada satılır." Əli ilə yaxınlıqdakı mağazanı göstərir. "Elə bu gün sənin istəyini yerinə yetirəcəyəm." Anası Emilin əlindən tutub mağazaya gətirir. Emil mağazada top, tüfəng, tank, avtomat oyuncaqlarına baxır. Onların arasından qılıncı və avtomatı seçib götürür. Avtomatı çiynindən asır, qılıncı isə belinə taxır. Emil: "Darda qalıbdır vətənim, hanı igidim, ərənim, qanım coşa gəlib mənim, ana, mənə avtomat al. Ermənini öldürəcəm, dədəsini yandıracam, Qarabağı mən alacam, ana, mənə avtomat al." Satıcı onlara yaxınlaşıb gülümsəyərək: "Oğlum, qılıncın da, avtomatın da özündən böyük olsa da sənə yaxşı yaraşır." "Ana, mənim oğlum həm yaraşıqlı, həm də əsl cəngavərdir, əsl qəhrəmandır." Ana əyilib oğlunu öpür və satıcıya pul verib gedirlər.